Dostlar, sizlərə Binədə Savxoz ərazisində 160 nömrəli marşrut xəttinə cəmi 300 metr məsafədə yerləşən yeni 3 otaqlı belə modern üsulla tikilmiş həyət evimiz çıxıbdı satışa. Belə dostlar, evimizin xarici görünüşüdür. Həyət yanı da belə sahəsidir. Belə geniş məhəlləsidir gördüyünüz kimi. Asfalt yolundan köməkçi asfaltla cəmi 20 metr məsafədə yerləşir. Həyətinə də rahat iki maşın yerləşdirmək mümkündür. Evimizin də belə çöldən xarici görünüşüdür. Qiymətini də videonun sonunda qeyd edəcəm. Əkin sahəsi üçün belə yer saxlanılıbdır. 8 daş kürsüdən ibarətdir. Evin sağ tərəfindən də ara məsafəsi belə gördüyünüz kimi saxlanılıbdır. Padvalına bir dənə baxın dostlar. Rahat yəni ki, heç hərəkət elə. Pilusda xodlar hamısı atılıbdır. Yəni bütün otaqların altına keçid etmək mümkündür. Qurudur dostlar, qup-qurudur. Kim ki deyər ki, binədə nəmişlik var, vallahi yalan söhbətdir, boş bekara danışan insanlardır. Keçsə də evin içinə, evin içi ilə də sizi tanış eləyim. Koridor sistemli evdir, 3 otaqdan ibarətdir. Aboy kağızlarına kimi hazır vurulub kətan aboylardır. Girən kimi solda belə mətbəx hissəsidir, lüstrlarına kimi hazır asılıbdır. Belə qonaq otağımızdır dostlar. TV stendimizə kimi hazır yığılıbdır. İki də əlavə yataq otağımızdır belə. Gördüyünüz kimi fiqurlarına kimi hazır yığılıb. Belə də ikinci belə yataq otağımızdır. Bu da sanitar, sanuzel qovşağımızdır. Aksesuarlarına kimi hazır qoyulubdur. 60 min manata dostlar. Reallıq olsa hələ yenə də endirim olacaq inşallah. Əlaqə saxlayın, məlumat verilsin.